2013-cü ildə Azərbaycan Respublikasında keçiriləcək prezident seçkiləri ilə əlaqədar regionlarda və Bakı şəhərində əhalinin maarifləndirilməsi ilə bağlı tədbirlərin həyata keçirilməsi layihəsi yekunlaşıb. Layihənin əsas məqsədi oktyabrda Azərbaycanda keçiriləcək prezident seçkiləri ərəfəsində seçici fəallığının artırılması, seçki prosesi və seçici hüququ ilə əlaqədar olaraq əhalinin məlumatlandırılması, maarifləndirmə işinin təşkil edilməsi olub. Həqiqətən də bizə vətəndaş cəmiyyəti nədir, hüquqi dövlət vətəndaş cəmiyyəti, eyni zamanda qeyri-hökumət təşkilatları, onların missiyası nədən ibarətdir? Bu seçkilərdə deməli, qeyri-hökumət təşkilatlarının bir hissəsi maarifçiliyi ilə, bir hissəsi monitoring və müşahidəçiliyi ilə əlaqədar olaraq regionlarda tədbirlərin kesilməsi əhali tərəfindən çox müsbət qarşılanır. Layihənin icrası ilə bağlı Azərbaycanın 13 rayonunda, o cümlədən Bakı şəhərinin 6 rayonunda ümumilikdə 1500 nəfərdən artıq seçicinin iştirakı ilə seçki maarifçiliyi haqqında təlimlər keçirilib. Bəlkə də bu koalisiyanın başqa koalisiyalardan bəlkə də yeganə fərqi burasında idi ki, biz insanlarla, auditoriya ilə çox sərbəst, çox açıq və çox anlaşıqlı şəkildə deyək ki, heç bir sərhəd qoymadan müzakirələr apardıq və bunun da mən isə verirəm ki, cəmiyyətimiz üçün insanların deyək ki, düşündürən sualların böyük bir hissəsinə özlərində cavab tapdılar. Qeyd edək ki, Milli Qeyri-Hökumət Təşkilatları Forumunun seçki koalisiyasının icra etdiyi layihəni prezident yanında QHT-lərə Dövlət Dəstəyi Şurası maliyyələşdirib. Tural Vəlimətov, Şöhrət Babayev, Yurt Xəbər.